Bir dəqiqə, mənə deyin, indirin məlim, mənə pulumu deyin, bir yalan çınırsın. Elə deyin. Vallahi da billahi, o göydəki Allah. Mənə çalışırım, mənə məsələcəyəm. Mənə deyirəm, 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 Biz devlet seviyeli adamlar iki treni yolda Bizim yəni problemimiz yalnız prezidentimiz, Ali Başkanından ilham eləyib bizə. Yalnız bu vurğuladınız ki, hər kəsərə yola verir. Bir dəqiqə, bir dəqiqə. Göstəriş vermişsiniz ki, yerləri sığortalasınlar, düzdürmü? Bu yerləri mənim şəxsi göstərişimizə əməl olmaz, sığortalamayacaq. Demək olur ki, bir-bir qapı qapı gəlir. Buradan bu irəlisi nəzərə alın. Bu abiyə dövlətin vergisindən yayınır da, qardaşım. Vergini ödəmək, vergini ödəmək dövlətin cibindən yeməkdir. Siz ara baxmasınız, bu vaxta qədər bəs. Gəlini bizdə. Mən 100 manata görə mənim yerimi bağlayıb var ki, yerimi sandırsınlar. Mən niyə tələb eləmiyəm? Mənim bağlayıb. Nəyə görə tələb eləmiyəm? Burada aflan olub ki, aflanlara əmr veriblər ki, mənim yolun ortasına qoysunlar. Nəyə görə? Bu adamın mağmur yolun ortasına qoysunlar. Yer pulunu kesişdi. Sen alıp kazanma.
bir tane kaldırdım. Bir tane kaldırdım. Ne tane olur? Bir tane masanın hakkı değil mi? Bir tane şeyin hakkı değil mi? Falan keser kaldırmışsınız. Burada neye yığışmışsınız? Ne problemimiz var? Neye göre? Arkadaş problem mi? Problem mi? Problem mi? Problem mi? Neyse 5-10 sonra oturmuşum burada. Problem var, bilmiyorum problem var. Çekip ne evi? Bu kadar yerimiz var, bu kadar cemaatin yeri yeri yanım. Sualım verir mi? Elimizde bir çöpümüz var. Temannasız da baba, vaziyet çizdi, vaziyet hazır azalı bizde. Desneğimiz kalmıyor, bir tane koşu köyden çıkmışlar. Derdimiz var böyle, desk bana derdim, bak bak. Obrus bazen 4-3 defa da benim yerim yani, düz 3 defa da. Esneğimiz kalmıyor, bana demiştim, kardeş demiş geldi. Esneğimiz kalmıyor. Başka danışma isteyeniz var. Sağ olun. Eşik
Əmri verilməmişdi yağın. Bilmirəm, səhər bu yanğın olub deyilənə görə lap tezindən o başlandan gəliblər. Bir iki dənə su atıb çıxıb gediblər. Onlar gedəndən sonra bir də göyə başlayıb. Yağın sonra qutarandan sonra bir də başlayıb. Bir də başlayıb, bir də gəliblər yalandan. İki dənə başı gəlmişdi, heç nə yox idi. Belə oynayırlar, elə bir oynayırlar. Binə ilə oynayırlar. Biz də qışqırırdıq, ay Allah yandı, ay Allah yandı. Qoymayın yandı, biz müəllimiz. Belə hadisələrin testi mən birinci, yox, bazarda yasa şəxsən. Mən şəxsən yanımını birinci dəfə görürdüm. Allah uzaq eləsin. Dəhşətli bir şey idi. Gözümüz görə-görə. Malımız yanırdı da içində. Ürəyim yanırdı. Malımız qulumuzu yanmağa. Dəhşətli bir şey idi. Elə bir çalım yanırdı. Ürəyim yanırdı. Özümü öldürürdüm. Amma ki, xeyri yox idi. Ya gəlib orada şəkil çəkildi. Gəlmişdə su yox idi. Gəlmişdə su yox idi. Dedilər su yoxdur. Və binanın su təchizatı da yoxdur. Belə dedilər. Amma bu ticarət mərkəzində 10 ildir can qoymuşuq. 10 ildir. 10 ildir. Gecə, gündüz. Biz havasız yerdə qalmışıq. Bizə pəncərəni də qoymurdular. Bir çaylıq suyu da bizə pulla verirdilər. Pəncərəni də qoymurdular açar. Orada ağ su, çay. Ağ sizin nə qədər? Mənim malım heç deyiləsdir bizim. Mənim malım aşağısı 30-40 minlik malım vardı. Təzə Türkiyədən 12.500 dollarlıq mal vermişdim. Malım biri 1.250 dollara idi. Arendadan gəldi 1000 manat. Sosialdan başqa, vergidən başqa bir pasar edib. Lazım mənim deyilsin, ümumi sığortanı mən eləmişəm. Həmişə bizə belə deyirdik. Mən qanunu işləyirəm, siz narahat olmayın, sığorta da eləmişəm, hər şey eləmişəm. Sosial verirsiniz, sporta da eləmişəm. Mən qanunladım, mən qanunda işləyirəm. Bizə bax belə deyildi. Elə döyür, gələn gündən bizə belə deyildi. Bizi tələb eləmə. Saadət Qəmbərova. Tələb eləmirdilər ki, gəlin sportalıyan malınızı. Bizim hamımızdan Ukraynadan xaricdən vurulan mallardır hamısı. Baha baha dollarla gətirilib. Bütün dokumentlərimiz yandı. Bütün dokumentlərimiz orada. 1500 dollara, 2000 dollara gəlib hamısı. İçəridə pulumuz, hər şeyimiz yandı. Heç nəyi də montaj eləməyin qızım. Xahiş edirəm sizdən. Heç nəyi montaj eləməyin. Bu bir nəfərin, iki nəfərin problemi. Hər evdə də 5 nəfər, 6 nəfər insan. 1000 dənə adam, 10 min insanın dərdidir. Belə o 1000 dənə adam ancaq dükan işlədənlər, hərəsinin ən azı 1 dənə, 2 dənə satıcısı var. 3000 adam, 3000 adamın durun, evində hərənin evində 5 adam, 6 adamı var idi. 10 min adama çörək verilən yerdə çörək kəsildi. 10 min adam burdan çörək yeyir. 10 min.
Mən şəxsən Azərbaycan Respublikası vətəndaşı olaraq çox təəssüf edirəm. 5 dənə tanımızın üzərində mənim var. Bu nə insanlar vacib bir əksar etməcə zamanlar var. 5 min 20 gəldi, səhər gəlsin. Bu əminə sağlamlıq qaçmamızı gözləyir. Bir sonra da insanlar yığışmanın səbəb budur ki, insanlara təminatlar ödənsin, təmin olunsa da olmasın. Nə olsun, boş yerə mən Quran versinəcəm, bunu mən olmamayımda sorayım. Deyinəmədim. Boş yerə. Biz burada insanlar istəyə olur ki, insanlar var ki, dənələr o dükkanlarda 100 min, bir dənə dükkanda. Gəlliyinə var ki, orada 1500 manatlı biri. 100 dənə, 200 dənə, gör nə qədər pul edir. Yəni insanlardan, yəni insanlar hamısı xahiş edir ki, cənab prezident İlham Əliyevə buradan səs keçsin, ona bu hamısı təzminatı bizə ödənsin. Bizə bir dənə hökum eləyən varsa odur. 2 nəfər, 1 nəfər gəlir, deyirlər, gəlin ora, bura gedin, gəlirik, yox bunlar. Hamısı sıxır gedir. Başa baxdır. Arada 1560 manat, 5 dənə dükkan edir, 150, 300 min imal edir. Hamısını biz tələb edirik. Onu biz. Müqaviləmiz bəli var idi. Hamısı var idi. Hamısı var idi. Tam ağazalarını qarşı. Amma beyci də verirdi. İndi insanlar da var, satıcı da var burada. Evdə kiraya 300 manat maaş alıb kiraya qalıb. İndi bu işsiz qaldı bu evdə millət. İnsan cəmi zaman harada? Azərbaycan Respublikasında iş zamanı tapa bilmir. Zaman har. Sığorta obyekt üçün olur. Hani 1500 manat maaş arən də versən, 80 manat beyci versən. Bunların hamısı nədir? Beyci biz buradan cənab prezidentə səslənirik ki, bütün təzminatı ödənsin. Bizə bir dənə kömək edən olsa, o olacaq nəyə görə? Siz gəlirlər burada, gün deyir ki, kömək eləyəcəyik, sual verir, doğru qalır. Nəyə görə? Bu yerdən yanıb deyirlər. İndi hamısı xahiş edirik ki, bunlar hamısı axtarılsın, tapılsın, nəyə görə olubdur, hamı təzminatı ödənsin. Çünki bu boyda millət evində nəyi var? Cəmaat bancı, qızıl qoyub, nəyi var? Hamısı onlar qoyubdur, gəlib bura mallarını satıb gətirir. Hamısı pul götürür. Hamısı yəni mallar qoymuşdur. 20 min, 30 min imallar qoymuşdur. Hamısı qaldı səhvlər. Nəyə görə hamının içində 5 maaş mən pul vardı. Gördü, gəldi de var. Bugün bura indi yoktur. Siz bu zaman ne inemezdi? Ne inemezdi bu zaman? Bu boyda, bu boyda insanlar ne inemezdi? Biz seslenir. Ne çeker? Her yere de verir. Bu kadar da kalkmaz. O gelene kadar, eğlene kadar, kapuru kurana kadar, kapuru kurana kadar. Abi, burası ne inemezdi? Hamıza deyir. Əmən aynıdır. Sən hansı kanalı? Kanal olur. Kanal olur. Kanal olur. Deyir ki, mən tələb edirəm haqqımızı. Heç kim, necə sən Allah? Heç kim danışmır, mən haqqımızı tələb edirəm falan. Mən bir rəqamdan müsaadə götürmüşəm. Ən yaxşı danışan da o xanımdır sizin aranızda. Zərər çəkən hər şeyə. Mən indi də onu çəkdim. Olsun, mən haqqıma paçak gəlirəm. Ben kısa danışın çok iyi. Mecbur değilim. Yani istiyorsunuz da size göre değilim. Yani benim için böyle bir problem yoktu. O zaman insanlara size destek için biz geliriz. Yani ben gelmedim derim. Göz hanım size destek istiyorsa o polislerin bizim kabağınızı kesmeyeni çekin. Siz hansı kanalda çekin mi? Çekin. O polislerin bizim kabağını kesmeyi sizin karşınızda. Beni iteleyip bu tarafa saldırın. Yok oğlum onu çekin. Polisler bizi koymadı. Siz hansı kanalda çekin? Çünkü doğru konuşsunlar. Polisler bizi destekleri problem yok. Onu çekin de onu çekin. Biz oğlumuz söylemedik. Yanan mallarımızı istiyorduk. Ben Allah'ım gözümüz göre göre yandı. Bunların hamısı boşuna qoyulan bizim onun Kömək istəyirik də, başqa bir şey istəmirik. Malımız gəlib, pulumuz yanıb, heç nəyimiz qalmayıb, quru canımızdan başqa. Kömək istəyirik.
Bizdən nətər yer pulu tələb edirdilər ki? Bəli, ayva yer pulu verir. Biz deyirik ki, indi o bizə kömək eləsinlər ki, vergi vermişik. Biz onları dövürük, dövürük. Amma dövlədə, dövlədə bizik. Heç bir gündə bizə vergisini, sosialını, hamısını ödəmişik. İndi nə əcəb özlərin günahları yıxırlar bizim kimisinin. Heç kis qabağımızı sığmır. Biz eləyirlər, bağımızı da suport eləyirlər, özümüz də suport eləyirlər. Biz də haqqımızı tələb edirik. İndi günah onlarında, idarəni işlədənlər də özlər işləsinlər. Şef kimi düşürdülər ortaya, şef kimi də bizə cavab versinlər. Sizə nə qədər ziyan dəyər təxminən? 35 min. Dün hadisə yerində Nazir Kəmaləddin Heydərov oldu. Görüşə bildinizmi? Yox, heç yaxın buraxmadılar bizi. Yaxın buraxmadılar. Kəmaləddin Heydərov da gəldi, dedi ki, kompensasiya veriləcəksə verilənlərə, şeydi, nəfər deyil, sığorta olunanlara kompensasiya veriləcək, olunmayanlar getdi. Yəni artıq kateqoriya bölünübdür. Yəni deyir, hərdə sığorta, kim sığorta eləyibsə malı onun hamısı pul çatacaq. Sığorta olunmayanların yoxdur. Belə gedişən heç zat görür, gözləmir. Ticarətim olsun, hamısı qanunsuz. Gəlsinlər, onlar da susurlar ki, gəlsinlər, işıqlandırın da, bir dənə televiziyada gəlsinlər, işıqlandırsan. Heç bir jurnalist gəlib işıqlandırmır televiziyada. Az öncə qeyd olundu ki, xanım qeyd etdi ki, polis müdaxilə edib sizlərə. Nə üçün yəni, müdaxilə edib, qarşınız kəsilir, yəni hara gedirdiniz ki, sizə icazə verməzlər? Heç yerə getməyir, heç yerə şikayət eləməyir. Biz deyanmışıq da, hamı gözləyir ki, saat 4-də dilə həci gələcək. Kimdir həci? Biz buranı böyüyünü istəyirik. Kim ki bu obyektin böyüyüdü gəlsin, obyektləri satsın, bizim pulumuzu versin. Başqa heç nə istəmir. Nə qədər obyekti var onun? Gəlsin, satsın pulumuzu versin. Günəndən bura gəlmir. Yox. Amma desələr ki, qohumun əqrəbən rəhmətə gedib, namesdə uçub gəlir ha. 24 saatdir, ərzə 24 saatdir keçməli yox. Arendamızı, arendamızı vergini vergi alırdılar. Tabi bizim daha günahımız nədir, bizim malımız yansın? Nədir günahımız? Səbəb nədir, yəni hadisə necə baş verir? Səbəbi bilsəydim, mən burada nə gəzirdim? Heç bir versiyamız yoxdur. Yox, heç bir versiyamım yoxdur. Çünki yəni ancaq yana-yana işə gələn görəmiş ki, yanır. İşə gəlmişəm səhər səhər, yolda zəng vurur ki, qardaşım ev, bina yanır. Yaxında buraxmıyor. Ümumiyyətlə, Diqvar Ticaret Mərkəzində hansı çeşit mallar var idi, deyə bilərsiniz? Məndə hər çeşit var idi, hər çeşit. Nə deyəsən var idi, böyük obyektdir, hər şey. Məndə emin ediniz can idi. Heç bir şey yəni çıxan mümkün olmuyor. Heç vaxtı biz alışım yanında gəlib çıxmışıq. Mən də heç də çıxardan bilmədim. Məndə gümüş, bujteriya, parfümeriya, suvenir. Mənim bacım Diqlas Ticarət Mərkəzində işləyir, sahibkardır. Bu Diqlas Ticarət Mərkəzində də problemlər yaşadı, Rasim adında ora müdür gələndən sonra. Rasimdəki köhnə bazarın, Vasma kilometr bazarının rəhbəridir. Bunu maraqlı qüvvələr, ora müdür gətirdilər. İki dəfə oranı yandırdı. İki dəfə o biri bazarı yandırır, cəmaat oradan əziyyət çəkib, hələm onun altının borcundan millət çıxa bilmir. Burada maraqlı qüvvələr var. O maraqlı qüvvələr Respublika daxilində deyil, xaricdə olan qüvvələrdir. Rasimin əli ilə burada xalqı, millətə ayağa qalxızmaq istəyirlər. Cənab prezidentdən, ölkə başçısından xahiş edirəm, bir xalqın vətəndaşı kimi Rasim barəsində xüsusi araşdırma aparılsın. Güc orqanlarına dərhal məlumat verilsin cənab prezident tərəfindən. Rasimin kimliyi barəsində, Rasimin arxasında duran şəxs barəsində, Rasim kimin adamıdır, bu hamısı üzə çıxacaq. Millətdə də bu məlumatlar var. Çox güman ki, 80% cəmaatın bu məlumatdan anlayışı var, bilir kimin adamdır. Xahiş edirəm cənab prezidentdən, təhlükəsizlik strukturlarından, orqanlarından Rasim barəsində dərhal araşdırma aparılsın. Araşdırma aparılacaqsa, hər bir şey yoluna düşəcək, cəmaat da biləcək, dövlət başçısı da biləcək ki, bu millətin içində maraqlı olan qüvvələr kimdir, xaricdən kimlər təlimatları alıb bu millət arasında beləncədən
söhbətlər yaradırlar. Bəli. Bizim artıq bunu da artıq dərəcədə sizdən xahiş edirəm. Bunu işıqlandırasınız mənim sahibəmi. Burada hamı da bəlkə də mənim sözümlə İnanmıram ki, kimsə mənə etiraz edir. Etiraz edirsə, damat desin ki, etiraz edir. Bunu bağış edirəm. Rasim bilinir. Bilinir. Araşdırma aparılsın. Araşdırmanın nəticəsində müəyyən olunacaq. Amin, denə ki, araşdırma aparsın, camata dəmir siyanı olacaq. Rasimin də ki, Rasim də ki. O ixtiyara da sahibdir ki, camata dəmir siyanı olacaq. Onun maraqlıdır. Yəni, burada elə bilirəm ki, heç bilinə Rasim maraqlıdır. Kimə iş verildi, kim tutuldu, kim haqqında tədbir görüldü. Yəni, o kimdir günahkar? Günahkar axtarmaq lazımdır. Günahkar kimdir? Yetim bir dənə kimsə dönərsin sayəsində olur. Yıxacaqlar olsun. Ora gedirik, ora yanır. Bura gedirik, bura yanır. Bu suyun üstündə alverləməliyik. Biz dənizin ortasına gidək. Yer açaq alverləyək, yanmasın. Qardaş, biz arada alverləyək. Biz nətərləyək. Bu fövqələrdə olmayıb. Hə, nə bilim, sığorta olunmayıb, nə olunmayıb, nə olunmayıb. Bunun hamısı əvvəldən bilinməlidir ki, olunub, olunmayıb. Gəlib bu boyda obyektini niyə yoxlamayıblar ki, bunun kimi. Bizə cəmaatın bundan sonra cəmaatın kim çıxacaq qabağına biz o maraq. Cəmaata kim deyəcək ki, qardaş yaxşı olacaq. Falan şey eləyəcək sənə, belə eləyəcək, belə eləyəcək, düzələcək ki. Bizə o adam maraq. Bizə Rasim maraqlıdır. Rasim mən tanımıram vallahi. Rasim gəlib bura gələndən sonra yanıb və günahkar oldu. Əlla pod. Odur. Bəs mən nə edəcəm? Yaxşı, günahkar tutuldu, cəza verildi, nə edə? Bəs bu cəmaat nə edəcək? Cəmaatında qaldı qoymur qabağa. Dubinka ilə polis kim yaxın duracaq? Bir nəfər adam gəlsin. Dövlət nümayəndəsi gəlsin desin ki, cəmaatı bu dövlət nümayəndəsi yaxşı olacaq. Ermənistan vətəndaşı deyil ya biz. Valla dubinka əlində sırayla düzdürüb ora. Elə bilir ki, Qarabağın sərhəddini elə saxlamırlar bunlar. Bütün qadınların üstünə dubinka yürüdü, deyiləm. Sözü deyə bilmirsən bu dünyada, bu Azərbaycan. Gəlin danışın. Nəyə danışıb, xanım da qəşək bilir ki, vətəndaşlıqda nə var, nə yox, hamısı da bilir. Bilir ki, cıqqılı bir söz deyən kimi polisi tökür şeyin üstə, millətin üstünə. Elə bir yarısı, bura Ermənistandı, ora şeydir, bura Ermənistandı, bura Azərbaycanlıdır. Dubinka ilə adamın üstə Azərbaycan vətəndaşı, Azərbaycan vətəndaşının üstə gələ, söz deyirsən deyə, gələ. Deməli, biz erməniyik, bunlar müsəlman. Onlar müsəlman paltarı gelib, biz erməniyik. Bircə gün, bir saat arindan vaxtın geçirən ki, 7 dənə, 8 dənə çıxıq uşaqlar boru ki, bağlayın, çıxın gedin, gedin evinizdən pul gətirin. Elə bil, əllərinlə. Polis sizə qarşı hansı təzyiqlər göstərir? Görmürsən, bayaqdan oradaydın, Allah səhə sağlasın. 2 metr ündürlüyüm var, çəkmirsən, görmürsən. Qabağa niyə qoymurdu, gedək sözümüzü deyək ki, məsələn. Buranın da böyüyü var, dənə, buranın da bir prezidenti var, yoxdur bu. Başsız ölkədə yaşayırıq. Polis qorcu gedək haqqı deyək ki, məsələn. Yox, qorcu gedək sözümüzü ki, məsələn, deyək sən ki, maqsadlarımıza deyək. Yaxşı, gəl sən qabağa düş, polisi çəkmədə, biz də gedək sən dalınca sözümüzü deyək. Yalan deyilər. Hansı dövlətdəsən haqqı tələb edəcək? Sən hansı dövlətdəsən ki, sözü deyəksən, ha? Sən qabağa düş, ged, axsaqqalımızsan, yanıb da kömək ilə, atamız yerindəsən, dayımız yerindəsən. Biz də sənin dağınıza gidiş sözümüzü deyək. Deyirəm, yəni polisin burada günahı yox deyək, buranın müdürü kim deyək ki, prezidentin günahı var? Prezidenti bir nəfərdir, biz görünə qədərik. Prezidentə kim söz deyir ki? Polisdən narazılığımız yox. Polis nəyini, polis durub xidmətini aparırdı. Sən haqqını tələb edir. Hələ səni kimisi üç dənə ilə deyəndə bəs deyir. Polis nəyini? Polis nəyini qabağa gedəsə sözünüzü deyək. İcran gəldi, dənə deyir, mənim gücüm çatdır, 60 vat palto giyirib gəlmişəm. Polis durub sənə dedi qərib məlim, dedi işləyim yoxdur mənim sahibə. Buranın müdürün tələb eləyək. Elə yaxşı icradı çəksin desin evimdəki puldan gəlin ərənizə 40 min verim, gedin başınızı dolandırın. Deyər yoxumdur da, özüm acından ölürlər. Nəyə var ya onu sabirə, obsinə birə, obsinə birə. O da sizlərdən buradan əhatədən yığır, polisin əlindən gətirib verir ona. 2 gün polis gecikdirən kim pulu, görsə sizi yerlə yeskən edir orada. Deyər çıxmayın, çıxmayın. Ve birinci səbərdir bilirsən bazar nə deyir. 20 manat göy satmağa pul alırdı yolun ortasında bir dənə arabanı qoymağa. Qoymayan kimi deyirdi vermək. 15 manata qoymadı ki, yerdə mal satasam. Qalmış göyləri, xarahmalları. Həmən polislərdir, deyil mi? Qavanı kəsib. Yox, axsaqqal deyir polis nağarı, plan kəsib. Elə səni kimi, məni kimisi elə deyə, de, bax, bugünə qalmışım. Oranın müdürün tələb elə, gəlsin. Oranın müdürü gəl bilmirsən kimdir? Enli kürə 2 metr 20 santı qoy var, axşam barbar göstərdilər kimdir.
Bilmirsən güya kimdir? Mən bilmirəm güya kimdir. Hamı bilmir güya kimdir. Get cəhənnəmə bir dənə ağacın qulpundan qırsın, gör sənlə bərabər basacaqlar içəri. Bir belə ağacları qırdılar, basdılar, çəkdilər. Sənin gücün çatdı, mənim gücüm çatdı, onun gücü çatdı, kimin gücü çatdı ki? Qaytardı yeri sənin oğluna 2000-ə 1500-ə satdı. Bəlkə səhv deyirik, yalan deyirik. O dinmir, bu dinmir, o dinmir. İşləmək lazım deyir. Pulları qaytarsın, siz gedin asfaltın üstə bir belə yer götürün, satın. 3 manat verin. Mən kimə sizə sözünü deyərəm. Danışdan çəkilir. Biz Mən ondan bir gün qabaq 10 min lisiya malı doldurdum polkanla. O malı gecək gün səhərsin. Geçim qarı hansı obyekt yanıbdı, kompensasiya ödənibdi, yanan millət. Heç vaxt heç gün dönmüyor. Bu da yalandan bəttəsdir. Əlbəttə ki, görürüm. Mən Nə deməli günah? Kömək istəyirik, kömək. Kömək istəyirik xalqda. Az da olsa köməklik deyəsin bizə. Bəli. Üç qardaş üçümüzün də malı yanıb, heç nə yoxdur ortada. Boş deyib. Üç nəfərə 11 manat pul var bizimizdə. Gəl,
bir qəpiyimiz qalmayıb. Pul dayanıb, mal dayanıb külə dönüb. Bizdən sığorta tələb edir. Binanın demir fövqəladə vəziyyəti. Yer bulanda deyək ki, sığortala. Heç onda demirdilər. O boyda binanın fövqəladə vəziyyəti heç bir təhsil görünmür. Yanı külü çıxır, heçinə yoxdur. Deyək, sığorta verir. Sığorta var binada. O orada kəsdilər yolu. Baxla. Orada kəsdilər yolu. Elnur. Onda gəliydilər. Də indi icra hakimiyyətinin 2 dənə axsaqqal sayağı bir kişi gəlibdi. Deyir, problem eləyirik. Mən skamekada da yatanda gəlib əlimdən tutuydum da. Əhəl ilə danışa bilmirdi. Belə durvanda qabağında. Var. Kompensasiya. Ancaq pulu vermin bellərinə. Qəzəlik söyür. O qırmızı apa başı yox, sən tez tapacaq. Vallahi.
Arda da bu yüzüne. Kalon 3. Kalon 3? Ha. Karış bağlarlar var ama şunu. Tek bağlayayım lan. Canlı yayın bu. Ha. Instagram bu. Facebook. Facebook. Ha. 230 nefer bağır size. 230. Ha. Biz içimiz bakmasınlar. Biz içimiz ben bakmalarına. Ay orada ne olur. Ay gelin buraya. Bakmasınlar. Gelsin birliği olsunlar. Oradan ben de bakarım. Birliği olsa asıl. 230 neferin hep büyük görünebilir. Adam iyi. Gelsin birliği olsunlar. Desteği olsunlar. Desteği olsunlar. Camahtık. Camahat 10 mat, 20 mat pul içilen de seherden akşama şimdi o pulu tapırlar. Camahat'ın milyonları yedi. Olsun kardeşim. Danışır geri çok. Hamısı Facebook'dan bakır, Instagram'dan bakır. Bakmağına nasıl oluyor ya. Camahat'ın ana sağlık. Hele like de verersin, yakışı bu şeye. Doldurun like'ı. Camahat derdinde de bunlar Facebook'tan bize bak. Özlere oturup sol arkasında. Bu beleler de Facebook atsınlar, Instagram atsınlar, pul kazanlar. Gelsinler de gelsinler de şeyler. Xahiş edirəm düş aşağıda daş alın. Düş aşağıda zəhmət olmaz. Düş aşağı. Hadi xahiş edirəm çox sizə. Niyə çağırdınız? Niyə çağırdınız? Şəhər girməyək. Orada kim varsa çıxarın. Gələcək xanım, gələcək. Çıxarın da sözümüzü deyək, dərdimizi deyək. Malımız yanır, pulumuz yanır. Gəlin ora aşağı. Kim gəldi? Bizə orada gəldi. Şimdi sen geldi. Gelin, keçin, keçin o kadar. Gelin. Ona göre cazıcı biraz gönder ona cazıcı. Yok herhalde sen de sen geldin. Bir de gel sen, Kusman Bey, gönderdi yok. Arkadaş, bir de gel. Gelin ben orada. Bir de gel sakin. Bir de gel sakin. Yok sakin değil. Sizin de pulunuz var, sizin de. Ay hanım, ben sizde her an bir derdi vardı. Öyle tek sana derdi, hamımızın derdi de. Benim kirvem de malı yazmış. O demek ki ne yiyeyim? De olup da. Demek hamı saç çekilsin izala, başörüsü kabul edecek. Allah şömerdi. İşte, ama saç git, faş et. Yok yok, saç git. Burada gene... Bir iki nefer aksakalı deneyin. Yani her an öz derdini söylemesin de bir iki nefer aksakalı sözünü desin. Başka. Hamımızın derdi bir. Oradan bağlatılar. Birinde beşli, birinde on beşli. Yani hamı öyle bir şey. İki, üç nefer aksakal konkret dursun, fikri söylesin. Başında dinlen, eşitin sonra... Karşı, bir tane karşımızda olur, sabır ol. Bir tane odur. O başka yolu hala sabırdan yok. Başka çaremiz var. Biraz, görsün biz orada danıştık, bize eşitmediniz. Demek ki bizim danıştığımızın hamısıyla bir boş şey. Yok, bilsen bu kütləvi deyir, yani bu bir iki nəfərli deyir. Ben başının yani bir nəfər çıxıb, bir... Ben başının adından çıxış eləyirəm de, elə deyil. Ben de sizin fikrinizi başlayıp, bak elə siz
bura gəlinə qədər mən başıyla danışırdım ki, belə dedi, gəlsinlər, girsinlər zala. Mən 5 nəfər içindən kim normal? Yox, elə hamı. Mətbuatı da buraxırsınız ora. Biz də girmək istəyirik. Mətbuat da buyur. Biz də gəlmək istəyirik. Sən kim dedi qonaq işləməlisən? Zala keçin. Amma sakin. Sakin. Sən niyə belə? Mən soruşuram mətbuatınıza zala. Çox sağ olun. Nə, niyə belə aqressivsən? Qadan alaram. Çözə verin. Girişlərin bayqayla gəlin gəlin. Gəl, gəl, çəsin. Niye? Söldə gözdə deyəcəklər. Özünü təqdim elə orada. Təqdim elə. Deməyə qardaş. Dövlət sərhədi arasında canlısınız. Təqdim elə. Cəza verdilər axı. Dövlət idarəsində qardaş. Bura elə belə jetlər arasında heç icazə çıxmır. Kimə təqdim eləyim razı mı? Zəhmət olmasın deyəcəm. Kimə təqdim eləyim? Cəza veriblər axı. Yo yo keç ora. Cəza veriblər axı. Biri də var onun yanına yaxınlar. İcazə verirsiniz? Gözdən sizə deyiləcək. Söndürün la telefonu, söndürün. İcazı alıp telefonları cərə yığaq. İcazı almışsın. Yox, keçin abi. O dayansınlar indi qərar verəcək. O gələnləri dura basdı qəbul edəndir. Gəl, gəl, gəl. Buradan gəl, dedik. Dizlə keçin. Dizlə keçin. Azərbaycan dilindən düzgün yazmaq var da. Hər kəs. Onda kim icranın içinə girir?
qabaq sıra. Ondan hamısından da. Yok işte. Adam adama ne kadar zevk var abi, telefonunu hiç durdurmuş. Biz icra hakimi içindeyiz ama. Başa düşmürüm. Biz girmişiz zalda oturmuşuz. Rahat dur. Geldiler. Mən sualdan cavab verim. Aşağıda sual verim. Dostlar, səs eşidirsiniz? Səsdə problem var. O da soruşulacaq, narahat olmayın. Onun soruşmanın da dəyəri yoxdur. Bu burada yeyirlər, tapdalı ilə haqqımızı. Harada gəlmişdi ya? İş yox, cüz yox. İşləməkdə deyil, adamın var, adamın olsa gəlmişdi ya sana. Adamın yoxdursa getdin, öldün, battın. Sizə yoxsa. Haqqımız qalıbdır. Bir belə arenda olar. Arenda aşağı salsın, bizdə rahat dolanaq. Sigortamızı da eləyək. Mən ərsiz arvatlara baxıram, burada dur kişilərdir. Allaha. Azından da, ən azından 10 manat da bir 20 nəfərin pulu verir. Dupinka ilə hədərli müsəlman. Dupinka ilə. Ondan başqa bunu gücük satmır, heç nə. Ajanı yanır, asmaq üçün qoymurlar. Axıran yer açmır, boyansın. Malara bu misrənin hamısı qalizlər qırıb, cəmatı kömək edir. Burada da içərdən də buxar gəlir, hamısı zəhərlənir. Neçəsi Allah bilir, getdi. Dünən iki banka qatdıq, çıxıb yatmışam, yatamadım. Yox, o diqlası hər pülökənin üstündə bir dənə yağış öldürən balonlar var. Nə oldu, ondan da tez boza balonlar var. Onunla o keçən deyil idi, sən görsəydin onu. Bazarın ödüyü, niyə yağmur dəyək? Yeah.
versin, ev başqa günü verməsin. Görüm çıxardım bir 5 min verəcəm ki, hala hər hərinizə 30 mat gedin evdə uşaqlarınıza büyünlük çörək alın. Yolun ortasını açsınlar, deyil adama, pulu ver sağ, pulu vermədim, təbii vuruz deyək. Olmadı. Keç, keç hələ. Qırx min 10 il çalışmışam, qəpik-qəpik, qolum deyil, 10 dənə sumka taşıb gətirmişəm. Tək başına. Mənim nə 1 manat pul verəcəyim insanım yoxdur, nə heç kəm. Hər şeyim yandı orada, kül oldu. Hər şeyim kül oldu. Bəs indi sizə nə deyirlər? Uzunluqda polkanı mən xırdavatla doldurmaq üçün mən gecə-gündüz işləmişəm. Sən indi jurnalistə bir kəlmə sağ sözüm. Sən indi buranı icra başçısından sormuş ki, ondan sonra ne bilsin o icra başçı buna nə cavab verəcək, nə qədər kömək edəcək. İndi kimi nə deyirlər sizə bu? Nə deyəcəklər? Sığortanız yoxdur. Üç aya tikiləcək. Bir adı maşın al verirlər millətdən, sığorta aktarın. Üç aya tikiləcək, sonra da gedin misiyə mal yığın gətirin, təzdənən açın, işlədin. Nə? Təzdən heç verdiyim malların pulunu hələ verə bilməyəcəm. Mən necə təzdən gedim misiyə mal yığın? Cəmaat deyəcək ki, bu bankrot olmuş adamdır, mən ona niyə pul verirəm? Heç kimdən istəyə mal verən deyil. Bankrot olmuş adama, hər mal bir yerdən gəldi. Biri ətirdir, biri nə bilim mən kraskadır, biri nə bilim odur. Onun hərəsi bir tərəfdən gəlir. O adamlar bizə mal verməzdər. Boş yerə lap gəldik, açıldı 3 aydan sonra. 3 ayda hə, yaxşı, oturduq, ac oturduq, lap ac oturduq. 3 aydan sonra biz gəlib orada neyinləyəcəyik? 2 ay arendanı versinlər yaxşı, 2 ay pulsuz oturaq. Və sonra 600 manatla bizim 40 min pulumuz ödəniləcək, məndə 40 mindir. Orada bilirsiniz nə qədər adamların, 10 dənə, 4 dənə obyekti yananlar var. Rəhilə xanım var, onun nə qədər faltaları var, ən azından. Gəlinlik yandı, salon yandı, ondan aşağı mərtəbələrdə kişi geyimləri yandı, sport geyimləri yandı, hamısı yandı, kül oldu. Ondan aşağı, santexnik hamısı yandı. Bir dənə duşevoyun qiymətini hesablayın. Allahımız varsa hesablayın, görün o adamın nələri yandı. İlk qapının girəcəyi yananda alışıb yanırdı, biz tamaşa edirdik orada. Tək ora yanmırdı, içimiz yanırdı, içimiz yanırdı. Bizi bura belə gəlməyə qoymurdular, bura belə gəlməyə qoymurdular. Yolumuzu bağlayırlar, bu yandan gəlir, hamısı qabağımızı biz su belə içməmişik, bizi bura belə qoymurdular gəlməyə. Talpa-talpa yığılıb, axıda güzdürən balayın ağaçlıqların içindən gəlmişik. Biz qaça-qaçın gəlmişik bura. Bağdur, bizə dəstək durmaq əvvəzində bizi qabağımızı bağlayır, bizə dubika göstərir. Qasım müəllim özünü göstərdi, getdi, psiyo. Bir dənə şəklini gördük. Bir dənə şəklini gördük, getdi. Heç olmasa bu 4 dənə çəkilsin bir gün xeyir ola, gedib nə qədər daskalanın nə var onu sizdən da verəsiniz. Sizdən arxa dursanız bizə lap yaxşı olar əgər. Canlı yayın, acı canlı yayın. Canlı yayın gedib. Canlı yayın gedin, siz də xahiş edin sizlərdən əsizlərdə. Qabağımıza siz durun, bizi qoymurlar, qabağımızı kəsirlər. Ara gedirik, qabağımızı kəsirlər. Durun qabağımıza, gedin prezident aparatına. Sizdən bir dənə xahişimiz budur. Gedin orada talpad millət. Yığılarını hamımız gedin prezident aparatına şikayətimizi bildirək. Bizə dəstək olsunlar. Sizlərdən əsizlərdə xahişimiz budur. Səhər tezdən gəlmişik, evdə körpə uşaqlar bizdən deyirlər, atamız işə gedir. Hamısı bizdən evdən yemək gözləyirlər. Hamı cibi boş ara gedir, hamı cibi boşdur. Hamı cibini çıxarsın, heç kimin cibində pul yoxdur bu dərdə. Kimin nəyi var orada qal, sənətdə. Nə bilim nəylər, hamı özünüz şeyinə qoyun. Ora, kameramız yandı, polkamız yandı, malımız yandı, magazinlər yandı. Bana neyi niyə indi? Cibimizdə 5 manat pulumuz yoxdur, çıxmışıq çöldə qalmışıq. Neyi niyə? Sizlərdən xahiş edirik, sizlərdə. Qarşımızda, qabağımızda siz gedin, durağın hamımız buradan, gedən yığılanın prezident aparatına. Bir dənə bizim əlacımız budur, sizdən əsizlərdə xahiş edirik. Biz gedirik, bizim qabağımızı kəsirək. Biz bura gələnə kimi ağaçlıqların içindən Neftçilər metrosunun qurğunu fırlanıb gəlmişik güclə balayla bura. Sizdən əsizlərdə xahiş edirik, köməkliyi eləyin bizə, gedən haqqımızı deyək. Orada millət var, şəhərin yarısı oradadır. Millət oradadır, qoymurlar gəlməyə, biz qaçıb gəlmişik. Millət oradadır. Bax, biz buradakı adamlar qaçıb aralıqlarla qaçıb gəlmişik bura. Qabağımız kəsirlər, bax belə, belə eləyirlər hamısı. İnsandan çəpər düzəldirlər. Vallahi 3 min 2 dəqiqə qoymurdular. Dəftər əllərində. Hadisə zibil pulu 20 qəpik zibil pulu yığır. Birindən 1 manat həkim gəlir pulu yığır. Verməyəndə sıradır. Hər şey pul istəyirlər. Amma ortaya duran bir nəfər yoxdur. Bir belə arenda var. Binaların arasından qorxa-qorxa. Bax binaların arası ilə gəlir. Gedir Neftçilər metrosunun arası ilə gəlir. Biz başqa vətəndaş deyilik. Biz başqa dövlətdən gəlməmişik. Yox, biz də bunlar kimi Azərbaycanlıyıq deyilir. Orada ayaq döyürük, o
orada oturmuşuq bizim yaxşısından. Bugünkü günü bizim ehtiyacımız var. Bizim malımız yanıb. Bizə arxa duran yoxdur. Qaçıb gizlənir. Əlimizdən qaçır. Bir dənə şəkilini gördü adamın. Belə qaçır. Kömək durmaq əvəzinə qaçır oradan. Yox, hökumət sevinsin ki, hər öz ailəsini dolandırmağa özü yetərincə gücü çatır. Heç kiməsə ziyanlığı yoxdur. Kimdən nə istəyirlər ki? Biz öz hüquqlarımızı istəyirik ki, sadə bizim yerimizi təmin eləsinlər, bizim maddi bizim ziyanımız ödənilsin və salam. Biz ora qoymamışdıq ki, yansın. Biz ora qoymuşuq ki, sataq qazanaq. Birindən 500 manat gətirmişik, birindən 1000 manat gətirmişik, birindən 400 manat gətirmişik. Nə var, nə var üstündə 5-3 manat qazanır, ha qardaş gətirib verəcəm sənə pulunu. Hər şey var. Gələniklə oturmuşuq biz orada. Sığorta var idi, al bir də. Var idi, sığorta. Var amma deyən yoxdur, eləyən də yoxdur. Hamınızı salamlayıram, salam verdim. Söz verin, deyə danışalım da biz. Deməli, Qarət Məllim, Rövün İcra Şimiyyətinin birinci müadiridir. O məlumat versin, vəziyyət nə yerdədir. Dünən mən də sizinlə barabalı dolmuşam, səhərə qədər dolmuşam, axşam dolmuşam, yandığını görmüşəm. Sizə dəyən ziyanı da görmüşük, hamısında xəbərimiz vardır. Polis İdarəsinin rəisini cəbək edəm. Qarət Məllim məlumat versin, məlumat versin. Siz də bir nəfər, bir sağ olsun, 5 nəfər, 10 nəfər birdən yerindən danışsa heç nə əmələ gəlməyəcək. Bir nəfər sözünüzü deyim, mən də sizə öz fikirlərimi deyim. Bir dənə də sizə söz deyim ki, dövlətimiz, dövlət başçımız hər dəqiqə sizin haqlarınızı müdafiə edəcək. Mən o cümlədə mən. Mən Rövün İcra Şimiyyətinin başçısıyam. Burada sizlə deyirəm. Haqq kimin tərəfindədir, onun haqqı veririz. Aydın deyir, buyurun, təşəkkür. Arif əlim, bayaq hadisə olan yerdə yoldaşlarla görüşdük. Yəni, bura bir hissəsi gəlib o yoldaşların. Onların hamısı ilə suallarına qulaq açmışıq və izah eləmişik onlara. İzahımız nədən ibarət olub? Yoldaşların tələbi odur ki, onların orada böyük miqdarda malları məhv olubdur. Onun kompensasiyasını tələb eləyirlər. Kompensasiyasını tələb eləmə məsələsini biz artıq səhərdən bu məsələni bilirdik deyə siz də səhər orada iştirak edəmişsiniz, mən yoldaşlara dedim. Siz orada olandan sonra gəlmişsiniz və gələndən bu məsələ ilə, ancaq bu problemlə özlərinə çatdırmışam ki, rayon icra başçısı sizin mövqədən bu problemlərdən məşğuldur. Yəni sizin səsiz çatmayan yerlərə rayon icra başçısı sizin o fikirlərimizi, o istəklərimizi, o tələblərimizi artıq çatdırıbdır. Ancaq bu bir günə, bir saata, iki günə həll olması məsələ deyil. Mən bayaq özlərinə də dedim ki, hətta sizin mallar bugün sığortada olunsaydı, siz bir günə, iki günə, üç günə, bir həftəyə sığortanızı ala bilməyəcəkdiniz. İndi isə biz təsərrüzə gətirin, sizin problemi sığorta olmaya həll eləməliyik. Bunu da Arif müəllim yenə deyirəm. Sizin mövqədən artıq çıxışın eləyir. Yəni siz deyə bilmədiyiniz sözlərin hamısını çatdırır da, tələbləri də qoyur, sizin fikirlərimizi də, necə deyərlər, müdafiə eləyir. Ona görə bir dənə sizdən xahişimiz odur ki, siz belə hərəkətlərlə fakt rayon rəhbərliyinin vaxtını alırsınız və sizin barədə olan çıxışları, necə deyərlər, qarşısına alırsınız. İmkan verin, vaxt verin. Qoyun, biz sizin məsələlərlə məşğul ola bilək. Bir də ki, Arif müəllim, məlumat üçün deyim, yəni bunu özləri bilmirəm, bilirlər ya yox.
oranın işlədən sahiblərdən biri o Araz Hacı. O indi hal-hazırda xaricdədir, saat 3-də burada çatır. Zəng olunmuşdu, saat 4-də gələcək yoldaşlarla obyektdə görüşəcəklər. Saat 4-də oranı işlədənlərdən yəqin tanıyırsınız Hacı Araz. Saat 4-də orada sizin saçınız olmalıdır orada. Hamısı ilə. Əyləşin, bir dəqiqə, Hər dəqiqə qapılar üzü açıqdır. Qəbul günlərində var, belə günlər də vardı. Hər dəqiqə, hər saniyə sizi qəbul demək hazır. O heç. Bu bir mənalıdır. Onu da özünüz görəsiniz. Yəqin ki, bu işlərində. Gəl, əyləşib xahiş edirəm. Kesin otur. Kesin otur. Burada, bax, əziz bacı qardaşlar, sizə mən deyim. Burada vəziyyət bir günlük məsələ deyil. Burada siz özəl yerdir. Həmin o Piqlat Ticaret Mərkəzi özəl yerdir. Siz də özəl yerdə sahibkarlığına məşğul olubsunuz. Bu gündə dünən də yanğın olub orada, əmlakınız yanıb. Mən də görmüşəm onu ki, sizə ziyan dəyibdir. Hamıya ziyan dəyibdir. Bu ziyan indi araşdırılmalıdır. Bu dəqiqə komissiya işləyir. Fövqəldə Hallar Komissiyası işləyir. Prokuratura işləyir onun üstündə. Bu araşdırılır. Yer, misal üçün, sığortalıdır, ya sığortalı deyil, ya kimə nə ziyan dəyib. Hamısı araşdırılır və bir dəstə deyil. Orada təmiz qalan əmlak da vardı. Mən bayaq gəldim, baxdım ora. İndi lap da təmiz qalmasa, sıradan azadçısı da, təmiz qalan əmlaklar da vardı. Ora sizin buraxılmağınız, qoy obyektlərin sahibləri gəlsin. Orada iki nəfər deyəsən. Sahibləri gəlsin, onların iştirakı ilə, onlar sizi tanıyırlar. Bir-bir buraxılarsın içəriyə, hər öz əmlakını götürsün. Kimin əgər salamat bir şey varsa, onu götürəcək, nağd içəridən. Bilirəm, mən başa düşürəm bacım da, əcək qalıbsa. Qalan neynə məyələsin? Özür istəyirəm, qoy deyin də mən sizə, bir deyilə. Siz qabağı kəsməyim, onları görüb mü, işləyirəm, hə. Deməli, əcək qalıbsa deyirəm. Bax, burada vəziyyət nədən gedir? Bu dəqiqə dövlət tərəfindən, mən sizə deyim ki, sizə olan əvəzindən pul verəcəyik. Onu mən sizə yalan deyirəm, o şey gözlənilmir. Özəl mülkdür. Özəl mülkdür, mülkümüz yanıb, kimin uzbaqlığından yanıb, ya obyekt sahibləri deməlidir, ya kimisə uzbaqlığından, o istində qaraşdıracaq onu. Vaxt verin, araşdırma geçsin, dəyəkləşsin bu, yoxsa elə belə müsaadə gəlib, imkan vermirsiniz işləməyə, siz verməyəsiniz, biz də baş qarışacaq. Mən bütün bu işlərdən hamının xəbəri vardır. Xəbəri var, dövlətimizin xəbəri var və haqlı olan yerdə ancaq siz sahibkarları mənafəyə müdafiə edəcək biz. Onu biləsiniz. Sizi mən imkan verməyəcəm, ya dövləti imkan verməz ki, kimsə sizin haqlarınızı yesin. Onu biləsiniz. Haqlı yerdə. Bu araşdırma geçsin, baxılsın, bu da komissiya işləyir. Bu dəqiqə mən sizə desəm ki, sabah mən sizə misal üçün, sən əmlakın yanıb filan qədər yalan deyirəm. Ya sənin kim də araşdırılmalıdır, baxılmalıdır sonra. Bir günlük məsələ deyildi o. Vaxt verin. Gözləyin. Öz də bu birbaşa nəzarətdə olan işdir. Heç kim gözləməsin ki, ay Allah, mən malım batdı, mülküm batdı, heç kim neçə batmıyor. Nəzərətdədir, nənin uzbatından baş verir, nə tərəf ödənilməlidir, nə inəməlidir, o sizə ödəyəcək, sonra onun ismində qərar verəcək olan. Biz dövlət kimi, bu dövlət mülkiyyət deyil, şəxsi mülkiyyətdir bu. Mən sizə başlı kimi, icra başlı deyə bilmirəm ki, mən sizə sabah buradan pul ödəyəcəm, ya nəyin gecəm. Bu anlar ismində qalaşlarından sonra bəlli olacaq. Və yenə də deyirəm, gəlinlə də bu dəyişsin, gəlin səni qızım. Gəl oturun, da, xoş edin, gəlin əyləşin. Kəs də əyləşin. Əyləşin. Haqlı olan yerdə heç kim haqqını tapdalaya bilməz. Birbaşa nəzarətdə olan işidir bu. Ona görə
Bir də deyirəm, içəri buraxılmaq orada kiminki əmlakı qalıbdır, deyir birinci, ikinci mərtəbədə nəsə qalıbdır, bilmirəm, girməmişəm ora, deyirlər, salamat əmlak da var orada. Qoy sahiblərə özləri gəlsin, yerin sahibləri. Kimlə ki siz müqavilə bağlı işləyirsiniz, onlar gəlsin, bir də yoldan gəlir. Bilmirik kimin nəyi var orada. Bunu istintaq baxmalıdır. Bu heç kim, misal üçün, bu dəqiqə söz deyə bilməz. Özür istəyirəm. Özür istəyirəm. Olacaq da bu araşdırma gedir. Bunu misal üçün, bax, mən sizə bunu deyim. Ay, sağ olun. Ay, sağ olun. Bax, bu işlə... Mən dedim axı sizə. Bir dəqiqə, ay bacı. Bir dəqiqə, mən dedim axı sizə. Dedim ki, hamı yerdən danışsa, birbirimizi başa düşməyəcəyik. O, hamısı araşdırılacaq. Nə bilim, sən ona nə qeyd pulu verirsən, o sənə nə veribdir, bizim o işin içindən xəbər. Yadınızdadırsa, o yolları müsibətlə söhtüyü açdıq, o yolları biz açanda bizi hələ bir yoluna az qalırdı, bizi deyərlər ki, vətən xainəsi, niyə açırsın? O yolları mən açmasaydım, mən danışıram axı, əqrədə, gəlb siz mənə qulaq asıda xaiş edirəm. O yolları, ara yolları açmasaydım, indi Allah bilir, əsar eləmək arxadan da yox idi. Bak, bu gözlənilirdi. Hamısı bağlı, o yollara biz müsibətlə 5-6 ayın içində o xırda bükənlərlə çöldüyü çıxartırsa, olmasa maşın yolu olsun. Ona görə də gözlüyün, ancaq yolumuz budur. Mən rəhbəri adından deyirəm, öz adından deyirəm. Gözlüyün, istintaq araşdırıb qutarından sonra sizə söz deyiləcək. Başqa bu dəqiqə, misal üçün, mən sizə deyim ki, sizə kimsə pul verəcək, mən sizə dövlət pul verəcək, o bir mənalı yox. Buyurun. Biz iş yerimizi itirmiş bulunuyoruz, əmlakçımızı da itirmiş bulunuyoruz. Hüquqi dövlətdə yaşayırıq. İndi bizə lazımdır ki, iş yerimiz bərpa olunsun. Heç olmasa da indi məlum nə qədər yer pullar veririk öz yerində. 5-6 ay imkan versinlər ki, biz işləyək. Ən azı. Başınızı və siz işləyək. Dəmək olun. Dəmək olun. Aylaşın. Yaxşı. Bildim. Bir dəqiqə. Ay qardaş, bir dəqiqə gözlüyüm. Bak, o deyim, cavab verim. İcazə verin, cavab verin, sonra danışın. İcazə verin, cavab verin. Ay bacı, bir dəqiqə deyəm. Bir dəqiqə. Bax, görürsünüz, qulaq asın. O deyir ki, mənə müvəqqəti iş yeri tapın ki, mən işləyib, uşağım ac qalmasın. Bu istəyir ki, ondan razı deyirəm. Ona görə də, kim ki, müvəqqəti olmaz da, hamı, kim ki, müvəqqəti yerləşmək istəyirsə, o haqda biz fikirləşirik. O haqda fikirləşirik ki, haradasa, hansısa ticaret mərkəzlərində, bazarlarda biz çalışacaq. Yerləş, özür istəyirəm. Yox, ey! Siz dinləmirsiniz, qulaq olsun. Siz toxsunuz. Burada 200 nəfər sizsiniz, mən tək yoxdur. İmkan verin, danışın da. Məlim, biz yeri avlamışdan qabaq, lori dildə, yəni bayaq məlimə də dedi, lori dildə desək şapka vermişik. Mən 1.5 metr yerə $4000 pul vermişəm. Mənim kimi də burada oturan millətin 100% hamısı şapka veribdir. Kompensasiyadan söz gedə bilməzsər, üzr istəyirəm mənim. Mağazin sahibləri burada, mən $4000 vermişəmsə, burada 10.000 manat verənlər də var, 15.000 manat verənlər də var. Yəni bizim istəyimizi nəzərə alasınız. Rəhbərlik, üzr istəyirəm mənim, siz çox insaflı şəxs kimi tanıyırıq biz sizi. Prezidentin səlahiyyətli bir nümayəndəsisiniz. Prezident qarşısında, prezident administrasiyası qarşısında bizim təkliflərimizi qaldırasınız ki, biz şapka vermişik, kompensasiyadan söz gedə bilməz. Bilməzsə, heç olmasa bizim şapkalarımızı bir yerə cəmləyib, müəyyən bir miqdarda bizə kompensasiya kimi bir ödəniş olunur. Sizin ağzınızdan çıxan sözlər, elələn ki, mən tutum sözü, özür istəyirəm, bir-bir qeyd olunur, hamısını sizə söz verirəm ki, hamısı yüksək səviyyə çatdırılırsa. O biləsin. Və, bax qulaq asın, diqqətlə qulaq asın. Yer pulu veribsən, yer pulu alırsan, hamısı bunların yazılır, qeyd olunur. Aydındır? Heç nəyə narahatçılıq yoxdur. Bu araşdırma geçsin, mən qardaşım. Sən deyirsən, vermişəm, üzr istəyirəm. O deyəcək ki, vermişəm. Misal deyirəm, mən sizə da, indi biz Azərbaycanlı iqtahamımız. Bu bazara mən, o bazarı mən bilirəm nə cümdədir. Hamımız müsəlmanlıq, hamımız yerliyik, burada işləyik, uşağımda çörək parıq. Qoy, bu araşdırma geçsin, bəli, sən deyirsən, geri pulu vermişəm, geri pulumu versin, o bir sizə onu versin, o bir sizə əmbaşım yanıb, ona görə də, özünüz deyirsin, ona görə də buna araşdırma getməlidir.
konkret araştırma geçsin. Bilek ne var? Özler bir daha bilir. Bak kulak alsın. Mazsa tam samimiyatımla. Ay bazı kulak alsın. Salla koy danışın. Tam samimiyatımla size deyirəm ki, sizin hüquqlarınız dövlət tərəfindən qorunacaq. Onu biləsiniz. O da 100% bilir. Qoy araşdırma geçsin. Görək nə var, nə yox. Əgər sizin tərəfinizdən biz gəlməsək, dövlət gəlməsək, deyin ki, bizi müdafiə eləmişsiniz. Haqlı müdafiə eləyəcək biz sizi. Haqqım, öz istəyirəm. Haqqım var, öz istəyirəm. Öz istəyirəm. İstintaqa hamımız özür istəyirəm. Hamımız ondan maraqlanacaq hər dəqiqə. Hər dəqiqə nəzarətdə olacaq. Maraqlanacaq və məlumatlarımı verəcəm. Ya olsun prokurorluqla, ya olsun fəvqəldə hallarla, ya olsun polislə. Onu siz əzbər bilin ki, boş buraxılmayacaq məsələ. Buyurun. Biz bura gəlmişik ki, dövlətdən kömək. Nə mənada çıxın? Maddi cəhətdən yox. Mənəvi cəhətdən yox. Kömək ona görə istəyirik ki, biz burada hamı ticarətə gəlib, ticarətin mühafizəsi də var. Biz malımızı əmanət eləyirik, gedirik. Səhər saat 10-un yarısı gəlib təhvil almalıyıq, düzdür. Təhvil verib, yandırıblarsa da onların günahıdır. Bizim burada bu millətin günahı yoxdur. Təhvil necə götürüblər, qulumlayıblar? Səhər saat 10-un yarısında biz mallarımızı hər gün təhvil alırıq və işləməyə başlayırıq. Bu gün də gəlmişik təhvil almağa, görürük malımız yanıb. Bizim burada nə günahımız var? Yox, paylaş deyil. Burada lisansiyyədə söhbət gedə bilmək. Başa düşdür, bak ulan. Gəlibsiniz. Dövlətin üstündə geç, söz zəmək. Bəli, istintaqın gedişinə, sizin hüquqlarınızın tapdalanmamasına biz zəmanət veririk. İstintaq geçsin, tam obyektiv. İstintaq getməlidir, ona 100% zəmanət veririk. Mən başlı kimi zəmanət verirəm ki, istintaq vaxtı sizin bir qram qoymayacaq hüquqlarınız hatırlansın. Onu biləsiniz. Biləsiniz. Özür istəyirəm, özür istəyirəm. Yoxsa haqsız yerdə. Mən gəlim buradan deyim ki, bana oradan sən filan şey verəsən, filan şey olmayacaq. Haqlı istintaq gedir, araşdırma gedir və biz də sizin tərəfinizdən dövlətimiz sizin tərəfinizdən istintaqa nəzarət edəcək. Onu biləsiniz. Heç kimin haqsız imkan verməyəcək ki, bir batı basın geçsin. Buyur. Deməli, biz almışsam burada qəlbə, deməli, mən şəxsin özümdən qaldım. 5 dənə şarjda. Mən 36 min manat bir il ərzində məsələn oraya icarət ödəmişim. Hal-hazırda bir 80 min manat malım var. Mən o biri bazarda da işləmişəm, orada da 1-2 dəfə mənim alayım. Bura təhlükəsiz bazar olduğu üçün mən gəldim ki, bura təhlükəsizdir. Tam təhlükəsiz olduğu üçün gəldim bu bazara, burada da belə, başımıza belə hadisə gəldim. Amma mən bunu bilirəm ki, bugünkü gün o Riqlat Ticarət Mərkəzinin müdiriyyətinin deyir ki, tam maddi imkanı var buradakı zəmatı bunu ödəmək. Yəni bunu hamı da bilir, dövlət də bilir, siz də bilirsiniz, mən də bilirəm, vətəndaşlar da bilir. Yəni ki, bugün istəsələr bu pulu ödəyə bilərlər. Bəli. Mənə sual verirlər ki, sığortam yoxdur. Bəli, mənim sığortam yoxdur. Amma mən bütün sığorta şirkətlərinə, mən banka pul götürmüşəm 30 min manat. Hara müraciət elədim, sığorta deyir ki, bazarı sığorta eləmir. Mən o bir bazarda malım yanında, məcburiyyətdən getirdim ki, bir gün bəlkə bu bazarda. Bazarda yoxdur, böyün yoxdur, belədir. Mən özümdən getirdim, mən rəqim olmuşum. Mən bu qədər pul ödəmişəm, vaxtında pul ödəmişəm. Bugünkü gün də sənin maddi durumun imkan verir buraya demək. Mən demirəm, sən yandırırsan. Kim yandırır? Nə, müdiriyyət istəməzdi bazar yansın. Hamı bilir ki, heç kim istəməzdi. Müdiriyyət istəməzdi ki, orada 10 milyonluq, 20 milyonluq əmlak yansın. Amma yanıb. Amma bugünkü gün o maddi durumun imkanı verir ki, bizim pulumuzu ödəsin. Tam burada ki, çox adam deyir ki, məsələn, bir il 5 ay güzəş verir. Mənim 5 ay güzəş verirdi. Mənim bu dəqiqə 100 min manat. Bina ticaret mərkəzi borcudur. Kim ödəyəcək? Mənə bərpə elədikdən sonra mən nə ilə bərpə edəcəm? Eləsin Cafer. Bax, deməli, hamımızdan söz istəyirəm. Mən dediyim sözü bir də təkrarlayıram sizə. Bax, bu sözləri, mənə dediyi sözləri istintaqın gedişində, yazılı şəkildə siz verəsiniz, yazarsınız, hamısı orada qeyd olunacaq. Bax, orada araşdırılacaq ki, kimin haqlı tələbi nədir?
kimin alacağı var, kimin verəcəyi var. O biləsiniz. İstintaq vaxtı hamısını yazıb verərsiniz ki, qardaş, mən buna vermişəm, 5 manat pul vermişəm, o mənə 3 manat verirdi. Ya filan şeyim qalıb bunda. Bu dəqiqə, deyirsiniz, dövlət zəmanatı. Sizin pulunuz üçün dövlət sizə zəmanat verə bilmir. Ona görə ki, araşdırma gedir burada. Araşdırma getsin, əgər sizə kimisə borcu varmışsa, bəli, biz onun durub üstündə deyəcəyik ki, apadın vətəndaşlarla müqavilə bağlan, sizi biz haqqınızı tələb eləyəcəyik. La, uzağa məhkəmə yoluyla. Başqa cürə, özür istəyirəm, başqa cürə, mən sizə demək, heç də deyə bilmirəm ki, biz sizə özür istəyirəm. Biz sizə bu dəqiqə pul verəcəyik, sahibkar, mən gəfiləcək. İstintaqın gedişində, mən danışıra baxım, əyləş yerində, bu deyirdə bir dəqiqə. İstintaqın gedişində, xaş edəm. İstintaq gedəcək, burada baxılacaq kimin günahı nədir, ki, günahı nədir. İstintaqın gedişində hər şey bəlli olur. Mənə dediyi sözlər var ha. Mən bir icra başçısı olaraq, başa salıram ki, dövlətimiz sizin yanınızdadır və biləsiniz. Sizin haqlı tələbinizi heç haqsız eləyə bilməz. Biləsiniz. Buyur. Bəli. Biz sizə inanır və güvənir. Dövlətimizə güvənib bura gəlmişik. Prezidentimizə güvənib bura gəlmişik. Siz də prezidentin burada səlahiyyətli nümayəndəsinizsiniz. Azərbaycanda iceberg'in görünməyən tərəfləri var. Siz onu görə bilirsiniz. Və burada necə köməkliyə eləmək üçün? Lazım gələr prezident aparatında. Gedib bu boyda xalqın dərdin demək lazımdır. Sizi qovlar ki, burada bizim dərdimizə qulaq asasın, sizə minnətdarım. Amma bizi yola verməyir. Bizim evimizdə çörək almağa pulumuz yoxdur. Buradakılar hamısı birbirimiz bir manat soruşur. Biz bu haldayız. Hamımızın da borcumuz. Yəni, möhtərəm prezidentimiz, biz onu həmişə dəstəkləmişik. Əgər görsə bizim bu vəziyyətimizi, valla hər hansı bir zənglə bu məsələ həll oluna bilər, bu cəmaat da azadlığa çıxa bilər. Heç kim burada bu gecə yatmayıbdır. Bütün günü hamısını balası ağlayıb, hər şeyi ağlayıb. Bəlidir, Allah yoxdur. Arif müəllim, bir dənə də mən söz deyim. Xahiş edirəm, çatdırın lazım yerə. Niyə xalqı bu günləri bundan istifadə edib sosial şəbəkələrdə özünüz bilirsiniz. Müxalifət nümayəndələri cəmaatı prezidentin üstünə qaldırmaq istəyir. Bu, biz istəmirik ki, bizim dövlətimiz Suriya olsun. Biz bunu istəmirik. Mən vətən üçün döyüşmüş bir insanam, müəllim. Mən hər şeyi görmüşəm. Özüm də yaşım elədir ki, mən bunu başa düşürəm. Mən sizə güvənirik. Sizə güvənirik. Çox sağ olun. Sağ olun, bizə güvənirsiniz, onu da çox güzəliyirsiniz, çox güzəliyirsiniz. Sizin dediyiniz tüm məsələlər, hamısı bizim təşrik edir. Tələbəçidə canlı yayın gedir, hamı buna baxır, o biləsiniz, özür istəyir, özür dəyir, mən cavab edirəm. Sizin tələbləriniz hamısı bizim tərəfimizdən qəbul olunur, hamısı dedim sizə araşdırılacaq və yola vermək məsələsi heç vaxt olmayacaq, onu biləsiniz. Yola bir, bu qədər cəmaat özü istəyirəm. Dönədən özü istəyirəm. Xaş edirəm. Çoxsunuz. Mən təkəm da, bir dəqiqə. Deyək, buyur. Biz 8-ci dördüncü klasda işləyirik. Ən balaca yer mənim yerimdir. Burada məndən böyük yerlər var. 2000 manat 1 metr 20 santı içi olubdur. 2 metr 40 santı en olubdur. 2000 arenda vermişəm. 1500 arenda vermişəm. 1000 arenda vermişəm. Axırda məndən o 2 ay bundan qabaq 10.000 şaf qalıblar ki, sən 750 ver, yer alırsan. 8 ildir mən ora 100.000-dən çox xeyir vermişəm. Həm də ən az verəni də mənəm. Burada məndən çox yerləri var. Bu, o, hamısı məndən yeri böyükdür. 100.000-dən, bir dəqiqə, xahiş edirəm bir dəqiqə. 100.000-dən çox yer pulu tək mən vermişəm 8 ilə. Ən çox bu verib, o verib, elə hacı, qardaş, ən böyük mağazinlər deyirəm, daha hamı yeri yanıbdır. Bunun 100.000 vermişik də, bu 100.000-i bizdən alıb şəxsi mülkdür. Parası ödəməyib ki, bunun 100.000-in yarısında bizə ödəsin, biz də gedib bir yer götürək, tükan götürək, o 8 aya tikiləcək, mənim 8 aya, bu boyda cəmaatın maliyyəsi, bu boyda buradadırsa, bundan çox da bizim danışıqlarımız elə o yönündə gedir, dəyləş. Danışıqlarımız elə gedir, da biz siz dediyinizdə mən deyirəm sizə. Vaxt verin, axırıncı söz, özür istəyirəm, ay xanım, qoy danışıqla bax. Mən sizdən özür istəyirəm, bir dəqiqə, mən sizin bayaqdanın ən həmənin başında özür istəyirəm. Mən sizdən bir ana kimi bacım özür istəyirəm. Siz deyirsiniz ki, imkan verin, istintaq işini aparsın. Siz bizə deyirsiniz, biz sizi başa düşmürük, düşməyə də istəmirik, nəyə görə? Çünki bizi evdə gözləyən balacalar, uşaqlar. Biz gedək nə deyək ki, ac qal.
5 gün, 3 ay gözler. Gaz koyacağız. Gitmişəm o gün, deyir, halal olsun sənin kimi vətəndaşa. Bir manat sənin borcun yoxdur. Nə verəcək qaza? Nə verəcək işığa? Mən sizdən üzr istəyirəm. Bir dəqiqə görür çayı və nəfər gözləyir. Diqlas ticarət mərkəzində 3-4 dənə sahibkar var. Hamısı lüks həyat keçirdir. Böylər kimi də, yəni siz bizə deyirsiniz ki, səbirli olun, dözümlü olun. Biz onsuz da səbir eləməyə, dözməyə balaca vaxtından indiyə qədər biz alışqanıq. Alışmışıq səbir eləməyə, dözməyə. Biz nə qədər səbir eləyəcəyik? Qarabağ getdi, səbir eləyir. Ac qaldın, səbir elə. Biz də indi uşaqlarımızı aşılıyırıq. Bala döz, bala səbir elə. Bax, indi nə deyəcəyik? Bala, tükan yanıb, bala, qapsız gelməklə bək. Məlimə denən fayın axı pulum verəməyəcəm, istintaqım gedir. Helə deyək, məlim. Yox, mən də bir də sizdən yenə üzr istəyirəm. Mağaza götürmüşük. Bu bayramı, əziz bayramımız gəlib bizim, bu bayramı şəxsən mən bilirəm ki, bu elə burdakılar hamısı görürsünüz qara cəmaatdır. Siz onu çox yaxşı görürsünüz, qara cəmaatdır. Şəxsən bizim hamımız bayramda yuxarıdakıların süfrəsindən qat-qat aşağı süfrədə oturmuşuq. Ev yoxdur, biz yenə Allaha şükür eləyib oturmuşuq. Bayramımızı keçirmişik. Aprel ayı gəlirdi, toyun, bayramın, nə bilim, havanın yaxşı olan vaxtı. Hərə öz sahəsinə uyğun uşağının, balasının, evinin, oradan, buradan, boğazından kəsib hamı mal vurdu. Hamının da malı gözümüz görə-görə yandı. Bayaqları mən orada çöldə də müsahibə verdim. Bilirsiniz nə yandı? Mal yanmadı, bizim evimiz yandı. Bizim neçə ilimiz yandı. Ürəyimiz neçə ildir əziyyətimiz yandı. Siz deyirsiniz, səbr edin. Biz bilirsiniz necə? Əvvəla siz bizi qəbul eləmişsiniz, düz deyirsiniz. Sizin vaxtınız gedir, qızıldan qiymətdə. Amma bizim ömrümüz getdi. Bizim neçə ilimiz getdi. Bəs biz niyə? Biz istəyətəqə qədər necə? Siz deyirsiniz ki, sizin dövlət hüququzu qoruyacaq. Hanı dövlət? Bax, dünəndən küçələr deyir, gəlsin də. Niyə başqa ölkələrdə, başqa dövlətlərdə, başqa dövlətlərdə millət vəkilləri, ondan sonra böyülər, hamısı gəlir cəmatın içinə. Deputatlar, getdim maaş alın. Niyə bu dört divarda biz danışmalıyıq? Niyə açıq havada danışmırıq? Niyə açıq havada? Bax, mənim, inanın Allaha, Allaha hamımızı müsəlman. Əhdən çəfər hördülər. Sizin yanımıza gəlməkdən ötürü, sizdən qabaq, bu yanğından qabaq. İki dənə şeyi var, oranın Diqlasın iki dənə böyüyü var. Bəli, bundan biraz balacanın yanına keçə bilərik, amma böyüyün yanına gedib başını ağrıtma öz problemləri ilə. Xeyr ola, biz nə vaxta qədər gözəcəyik? Nə vaxta qədər? Mən sizdən üzr istəyirəm, siz mənə axıra qədər qulaq asın. Yəni, deyirsiniz ki, dözün. Uşaq burada, mənim, dözməli bir şey yoxdur. Məsələn, bir mərtəbədən iki mağaza yansıydı, valla dözərdik. Bir mərtəbədən 5 mağaza yansıydı, bir-birimizə kömək eləyərdik. Qazancımızı valla bölüşərdik. Biz orada neçə ildir bir ailə kimi biz yaşayırıq, dolanırıq. Biz, bilirsiniz nətər, hökumətə bilirsiniz, devlətə bilirsiniz, ən azından biz hər ay 100 manat hər mağaza devlətə sosial ödəyib. Hanı o pullar? Vergi hanı o pullar? Heç nə demirəm, belə qoy yenilənəsinlər, özü istəyirəm dönə-dönə, bir dənə 25 yaşında, 24 yaşında oğlum var. Qoy tutsunlar, aparsınlar. Nazirin bir dənə oturduğu villanı satsa, bəli satsa, niyə qoymuşsun darışa? Qoy sözünü etsin. Bir imkan verir sözünü deyim, hansı demokratik ölkədə, yaşandır demokratik ölkədə. Qoy imkan verir darışa, niyə çəkilirsiniz? Çəkin bir dənə də şey silməyin, bir dənə şey montaj eləməyin. Nazir bir dənə villasını, prezidentimiz, biz heç kimə yox, şəxsən mən, heç kimə yox, bir dənə möhtərəm prezidentim arxeynəm, mən bilirəm ki, ən azından xaiş edirik ondan, buradakıların hamısının adından, xaiş edirik, bizə dərdimizə yansın, yenə deyirik, bizim iş yerimiz yanmıyır, bizim evimiz yanır, bizim uşaqlarımızın gələcəyi yanır, onu nə siz verə biləcəksiniz, nə istintak verə biləcək. Hamı gedib evdə rahat başını qoyub yatır. Biz dünəndən yatmamışıq, yatmayacaq da. Ta ki bizim səsimiz laq göyə, yuxarıya qədər bir də mühdədən prezident. Bir dəfə əlin qaldırsın, sat evi, sat nə bilim, villo, xarab olsa bu cəmatı, bax, qara cəmatı hamımız fəhləyir. Sat, biz balacalıqdan, məktəb vaxtından gözün sözünə öyrəşmişik.
deyirəm, artıq bizə sözün demir. Ən nifrət elədiyim söz o. Çünki bu millətin, bu dövlətdə ən gözəl, ən çox, ən klassik sözü dözün sözüdür. Demir, bizə dözün sözü demir. 30 il. Demir, bizə dözün sözü demir. Bilmirsiniz onlar yalan. O bilmirsin nayı yalan. Özü istiyor. Hala özü bilir da. Hala özü bilir. Biz bunu ay hanım. O sahipçilerin özdağı canlılar. Özdağı teleceğiz. Sizinle söhbete geçecekler. Ona kadar istindak geliyor. Biz bunu araştırmalıyız ki. Ona bilinmelidir. Kimin nayı yalan. Kim kime ne verecek. Bu dakika. Bak siz değilsiniz. Değilsiniz. Bizi ötür eleme. Ötür meselesi değil. Oturmuşam, deyirsiniz, dövlət nümayəndəsi, rayon rəhbəriyəm sizin qabağınızdayam. Sizin dediyinizin də hamısı satırılacaqdır. Hamısı yazılır, qeyd olunur. Bir dənə, yenə deyirəm, sahibkarlar özləri gəlir. Onlar sizinlə özləri tək-tək görüşəcəklər. Nəyiniz var, istintaka yazıb verəsiniz. Kimin nəyə gedibdir? Araşdırılandan sonra ödəmək, kimin nə pay var, onlar ödəyəcək çalışsınız. Bu sizin öz işinizdir. Onlar da siz işləyirsiniz. Biz də dövlət kimi onu nəzarət edəcəyik. O biləsiniz. Sözün 100% arxayın olun. 100% bazı arxayın olun. Hamısı satırılır. Hamısı nəzərdədir. Bizə buna karantiya verən elə bir nəfər olacaq mı ki? 100% yani arxayın olan kimi. Özəl müəssisə bizə hansısa kompensasiyanı ödəyəcək. Ulaq asın. Macar, sən orada haqqın vardırsa, bəli. Biz sənin qeyd edin. Tutabın gedişini asın. Biz sənin haqqı qoymasın toplasın. Ona bir heç kimin haqqını gəlir. Üzr istəyirəm. Mən özüm 2-ci qrup Qarabağlıyam. Mən heç vaxt heç nədən heç istəmirəm. Qarabağlıyam da deyib ya fəxr eləmirəm. Əslində utanıram. Mən gəlmişdim orada, istəyirdim ki, bütünlərim hamı da mənim kimi əziyyət çəkib pul qazanır. Mən 8 il canımı qoydum orada yığdım. 8 ildə hər şeyimi itirdim. Bütünlərim mən sağ olsun prezidentimiz. Bizə Prezident təqaüd də verir, hamısını verir. Amma bu insanların indi mən baba pensiyamı alacağım, evimə çörəyə aparacağım. Burada elə insan var ki, sabah çörəyə almağa pulu yoxdur. Həqiqətən yoxdur. Çünki elə insan var ki, büyük bütün varını, dövlətini, pulunu, hamısını ora qoyur. Şəxsən mən də ona güvənmişdim ki, ona heç kim heç nəyə yenməz. Amma büyünlərim hər şey. Allahım da olsun akşam evi getmişəm. Balacı uşağım var, üzül istəyirəm amıda. Deyir, ata yanıqdır, deyir. Allaha and olsun, bax bu boyda xalqın içində deyirəm. Oturdum ağladım evdə. Ki uşaq mənə deyir ki, atam yanıq. O nə deyir, balacı 3 yaşı var o uşağın. Mən ona görə deyirəm, bizə bir garantiya versinlər, bir garantiya. Biz arxeyn olaq, bıcanmaq siz nəyə arxeyindir? Hamı ağladı, hamı deyir gözdə dözəl düzələr, hamı deyir gözdə. Amma cəmaat deyir ki, bax sizi eşitmişəm mən, sizin aklınızda çox. Çox gözəl insansınız. Valla mən yenə də deyirəm, polislərdən də bizim şikayətimiz yoxdur. Polis öz işini görür. Biz hamısı da hörmətlə yanaşdı. Amma heç kim bu dəqiqə fikirləşmir ki, axı insan sabah evinə çörək almağa pul. Axı bunu heç kim demir axı. Mən aparacağım. Amma burada elə insan var. Valla çörək yoxdur. Ev aparmaq. Garantiyası odur ki, bir də deyirəm. Dediyim sözü bir də təkrar edirəm. Başa düşün məni. Hamınız anam, bacım, qardaşlarımsınız. Dövlət başçısı bilirsiniz. Nə dəqiqə tərəcədə bizim millətimizə, xalqımıza əsas belə təbəqiyə diqqət edir. Hamısı diqqət məşəzindədir, biləsiniz. Mən də onun nümayəndəsiyəm burada. Və bu araşdırma gedir. Cəzələ araşdırma gedir. Araşdırma gedən vaxtı sizin bir quruşunuza imkan vermədik ki, tapılasın olun. O biləsiniz. Araşdırma gedəndən sonra bəlli olacaq ki, kim kimə nə ödəyəcək, nə gedəcək. İndi sahibkarlar özləri gəlirlər. O öz gəlsin. Özü hamı bizi tanıyırsınız. Onlarla müqavilə bağlayıb, onlarla işləyibsiniz. Özür istəyirəm. Mən deyə bilmirəm ki, sən ona nə veribsə, o səndən nə alır. Bunu araşdırmaq lazımdır. Vaxt lazımdır. Özür istəyirəm. Başqa yolu yoxdur bunun. İkinci yolu heç kimi, mən onu gedib məcbur eləyəm mənəm, gəlsin sənə filan qədər pul versin. Yolu var, siz bilirsiniz. Aydın olmalıdır. Aydınlaşmalıdır. Mən deyirəm də, sizi sözümdən çatdırıram. Bax, qulaq asın. Qulaq asın. İçəndən sonra gələrsiniz, işləyərsiniz. Mən atayla 7 yılını gözləyim.
İşləmək məsələsində, işləmək məsələsində. Acaq, elə bayaq olan məsələ qaldırdı. İşləmək məsələsində. Biz çalışacaq ki, kimə ki, iş yer lazımdır. Hansısa bazarlarda onu yerləşdirək, öz üzümüzə. Onu da eləyək. Ancaq sizə azıq. Mən təkəm, siz çoxsunuz. Olmadı da. Mən dedim, 10 nəfərdən ki, çoxsunuz, mən özü satıra bilmiyorum sözünü. Axırıncı söz nədir, bax? Mən başa düşürüm. Yox, tuttum. Abi, sağır, gəlsin, bunu bizim satsın, eşini tutunuzu deyir. Pazarlıqda işləyən adamlar, hamı baxdan pul kredi gedir. Tamı bankını ödəniş gedir. Mən o pulu necə ödəyəcəm? Siz bu rayonun rəhbəri kimi, bu rayonda 15-10 dənə bank var da, faksiyyət deyil, bank olmaq. Siz onlarla sanan ki, biz divlasla işləyənlərdə 1-2 ay ayda müddət versinlər ki, biz bu 1-2 ay bankı ödəməyəcəm. O bankın söhbətində də. Aynə şimdi, o başlara öz istəyirəm. O başlara göstəriş verməyə icazımız yoxdur, cavab edəyəm. Ancaq. Mən məsələ qaldırıram, baş rəhbərləri ilə şəxsi söhbət eləyər, kimdə kredit var, xaş eləyər. Əgər ona gedərlərsə, biz xaş eləyə bilərdik, öz istəyirəm. Ona da gedərdik. Başlar özəl bankdır. Özəl bank orada siz tularsınız. Ona xaç biz sizə söz verirəm ki onda. Biz məsələ qaldıraraq özəl xaç eləyərik. Əgər ona keçdilər onu da yerəm. Axırıncı söz. Gedin xaç eləyin. Gözlük üstündə qalacaqlar. Bizə atın bir dəyərin iki dəqiqə. Yazın. Qardaş. Başlıq edirəm ki iki dəqiqə. Yazın. Bir dəqiqə. Yazın qardaş. Nə veribsən, nə alıbsən, kimi kimə alacağı belə cavab, yazım gəlir, bu aydınlaşsın, tez olsun. Mən iki dəfə yerim uzayamayız, nədir? Mənim iki dəfə yerimiz yarım üzülsünə, iki dəfə bazarda yerimiz yarım, burada işləyənlərin çoxun yeri yarım. Bizə dedilər ki, veriləcək, hər dəfə belə söhbət yoluna qoyurdu, iki dəfə yerim yarımdır. Gəldik dedilər, dedilər ki, yedi daha yer pulu verməyəsiniz, son məqamda, kəndən sonra dedilər ki, yedi daha yer pulu verməyəsiniz. Allahımıza and olsun, iki ay verməsin, iki ay verməsin, buna qoydular, sərgi yer pulu. Bir başaq dövlət gözərasındadır, biləsiniz. Bir başaq dövlət gözərasındadır. Başlı-başlı buraxın yazsın. Məllim, bir dəqiqə olar. Əli, olan nədir? Bir rayonun icra başçısı, həmin rayonun prezidenti deməkdir. O rayonda yaşayan sakinlər, həmin rayonun icra başçısı arxalarıyla öz problemlərini həmin rayonun icra başçısına deyirlər. Biz də sizdən xahiş edirik, həmin sahibkarı bura dəvət edin, başda siz olmaqlar onun cəzası nədir? Ya cəzalansı, ya da millətə deyən ziyanı elə yerində də ödəsin. Sağır görünə kimi gözləyərik. Siz də başda olmaq şərtinə xahiş edirik. Dörd təmələdə gəlsin, sizə başlayalım. Onlar siz bilirsiniz, onlar bilirlər kimin nəyi yanıb, kim... İstəyirik başda siz olasınız. Bir dəqiqə. Bizə icazı vermirlər görüşməyə. Narahat olmayın, görüşəsiniz. Həm yazını verin, həm şifahi deyin, hamısını deyin, bir-birizdə qeyd edin. Axır Məhmət Kirşinlərin kağıt çoxsan alımıza. Ondan sonra bir durum üstündə onlar tələb edəcək olur. Oldu, sağ olun. Zaman kartı yazdım. Ay bacı, başlayıp daha da Belə də deyirsən, iş yeri dəyişsə, gəlin müraciət edin, köməkdə gələşdək. Thank you.
Başımızı kapatırlar. Hadi yap, toz kamerayı. Mən də bu gün pulum yoxdur oğluma şərabı. İçəridə də başçımız dedi ki, saat 4-də orada olacağım, nümayəndə heyətimi göstərəcəm. Amma ortaqda heç yoxdur. Başımızın altına yastıq qoyurlar. Budur. Bizim malımız yanıqdır, əlimizdə heç səsimiz yoxdur. Heç kəs də bizə inanmır. Yəni binə bazarından malı götürür, onlar da bizə inamı yoxdur. Qardaş, bizə yer lazım, pul lazım ki, biz mal gətirəm, mal alalım. Heç nəyimiz yoxdur, heç nəyimiz yoxdur. Özür dilərim, qarşılıq çox aşırı, sizə kömək eləsin. Gəlin, qabaqda siz gəlin, sizə bunlar heç eləyə bilər. Nizami rayonun deputatı kimdir? Yoxdur. Gəlin, qabaqda siz gəlin. Otur hazır yerləri. Hər kəs sizi görələr, bizə yol verələr. Gəlin, qabaqda siz gəlin. Ay, yol açın. Oh, çöktür. Ay, yol açın. Çok, kardeş, çek, belə də çek. Millətlə qalınızda gəlin. Çekin belə. Çək, qoy millətin sizlər xanım gəlsin. Çəkin. Ora çətəndə bizi qovacaqlar, qoymayacaqlar. Ay, millət, gəlin. Bir gün yer haqqı verməyəndə gəldə qalbizdə. Bizə dəymiş canı
kimin günahı, günahkar, kim günahkardır, bizim özel təşkilatlısa gəlsin, o da çünki bizim qardaş, mənim şəxsən özümü, bir matım evdə yoxumdur, mən hər ay yangın söndürənlər gəlmədi, bax gözümüzün qapağında yandı. Ay ərzində mənim yangın söndürək, bir dənə dik var. Hələ tacaram lazım, biz də dedik ki, hər gəl, bu dövlət əhəmiyyətində bizə kompensasiya Qaraş getdi aşağı. Yəni bu problemi sabahın sonra Hamımız gənc aləy, evimizə çörək var. Sadəcə bu gün günündə çörəyimizdən olmuşdur. Əllərimiz mazol, axşam ailəmizə çörək varıq, günündür çörəyə həsrət. Deyək, xalı oğlu, sən də telefonla oynama, sən də çək, buraxın. Bir tık tık elə çək. Olsa içimiz yanır hələ. Dünən Pajaniyə deyirəm, deyirəm generalla görüşməyə deyir. Kimdir? Mayor deyir, kimlə görüşsən? Deyirəm, ha, qohumumdur. Gəl, gəl, xalo, içim yanır fərq, gəl. Sələsi bir tərəfdə qohumsunsa kəsədə. Kızı itirdi ya da, əsas o kız idi, hanı o kız? Kız yetti ağzına, nasıl su çekiliyor? Ben götürüm sen ya. Evet, daha sonra. Yaksın ama.
Biraz qalma olmaz, iyi qardaş. Vallahi Allah. Biz burada